Salamlayıram hər kəsi. Bu günlər biz ədəbiyyat dərsliyimizdən 6-cı sinif ədəbiyyat dərsliyindən Qutad, q qu, bilik, isadət gətirən elm Yusuf Balasaqınlının poemasından verilmiş bir parça keçəcəyik. Bu böyük bir poemadır. Sadəcə bizə bu poema ixtisarla verilib burdan. Əsəri bizə tərcümə eləyib Xəlil Rıza UluTürk Deməli, burada bizə oxudan öncə verilibdi. Oxudan əvvəl verilibdi. Oxudan əvvəlki fikirlərimiz nədir bizim? Onları sizə çatdırım. Oxudan əvvəl bizə deyir ki, oxumalıyıq, fikrimizi bir yerə cəmləməliyik. Əsərin başlanğıc başlığını oxuyuruq və ilk 4 misranı nəzərdən keçiririk. Ümumiyyətlə oxudan əvvəl nə deməkdir bu? Yəni biz motivli olmalıyıq da, motivasiyadır deməkdir bu. Motivasiya olmalıyıq. motivasiya nə deməkdir? Yəni fikrimizi uşaqlar cəmləməliyik tam şəkildə əsərə. Bir də görürsüz ki, əsəri oxuyursunuz, deyirsən, ay, yadımdan çıxdı, görəsən orada nə idi? ən əsər qurtardı məsəl yadımda qalmadı oxudum yadımda qalmadı demə siz motivi olmursunuz əslə motivasiya olmursunuz siz əsərə motivasiya olursunuz fokuslanırsınız və əsər oxuyursunuz əsərimizi oxuyuruq və elmin faydası barədə indiyə qədər nə oxumuşuq onlardan danışırıq indiyə qədər nə oxumuşuq kimlər yazır məsəl Abbasgulaq abakxanovun əsərləri var Firudunbey Köçərlinin əsərləri var sonra Axundovun əsərləri var ki Axundov var Abaskulağa Bakıxanov var, Bakıxanov. Var. Onların əsərlərində, Firudunbey Köçərin əsərlərində biz, yəni elm haqqında daha çox biliklərə sahib olmuşuq, görmüşük o da yazılanları. Deyir bu mətnin niyə oxumaq istəyirik? Bunu oxumaqda məqsədimiz nədir? Elm hər yazçı tərəfindən müxtəlif cür qəbul olunur. Elm hər yazçı tərəfindən necə dəyərləndirilir? Onu bilmək mənə maraqlıdır, yaza bilərsiz bu üçüncü yerə. Yəni mənə maraqlıdır ki, görüm elm, yəni bu dəfə yazanda Yusuf ya da çəməz Yusif Palasaqumlu onu necə qiymətləndirir və onun haqqında necə yazır. Bunu götürə bilərsiniz. Oxuduğumuz əsəri oxuduqca başlıqlara, yarım başlıqlara ayıra bilərik və əldə etdiyiniz bu ilki məlumatlara əsasən çalışıq mətnin dənədə nədən bəhs olunduğu barədə əvvəlcədən fərziyyələr irəli sürəsiniz. Deməli, səadət gətirən elm deməli deyir ki, burada həmin fərziyələri qeyd etdin görək, fərziyələr dilər üstündə səadət gətirən elmin belə başa düşürəm ki, elmin insana göstərdiyi yollardan tanış olacaq. İlkin məlumat deyir burdakı, ilkin bu ilkin məlumatlara əsasən deyir. İlkin məlumatlara əsasən belə başa düşürəm ki, uğur gətirən bir yoldan danışılan əsər olacaq oxumamışdan əvvəl. Mənim fərziyyəm budur ki, yəni bu əsərdə uğur gətirən yollardan danışılacaq. İkinci əsərin bizə gətirdiyi uğurlardan danışılacaq. Yaxşı, uşaqlar, gəlin başlayaq, peymanı oxumağa. Demə, peyamada bizə verilən e, bunlar, yəni e, oxu zamanı baş verən e, protestlərdir ki, oxuyacaq başa düşmədiyimiz sözlərdir. Nədir? Onların hamısını mən bu, bu sualların hamısını, təlimatların hamısını demək olar ki, oxuduqca sizə çatdıracam. Qeydlərinizi sonra siz özünüz orda apararsınız. Deməli, Başlayağın Qutad Qobilik isadət gətirən elim mən fikir verirsiniz poeymadan bir parçadır poema böyük bir poeymadır bilirsən qəsdimi ey ulu alim elmindən zəkadan idrakdan deyim ey ulu alimə burada müraciət eləyir alimə müraciət eləyir ki sən mənim qəsdimi bilirsən ki mənim qəsdim nədir elmindən zəkadan idrakdan deyə bilərəm mən zülmət bir gecədə məşəldir zəka elmindir nur salan kör qaranlığa Zülmət bir gecədə məşəl nədir? Ocaq deməyidi. Məşəldir deyir. Yəni ocaq, meşədə yandırılan ocaq var, ha, o məşəldir. Və ya xod şəhidlərin deməli xatirəsinə itfaq olunur, yandırılır, məsələn bir ocaq yandırılır, abidə üzərində yandırılan ocaq ki, daimi yanır. O məşəldir. Deyir ki, zülmət bir gecə məşəldir, deyir zəka. Zəka nədir? Elm yani elimli insanlar, zəkalı insanlar. Elm deyir bir ocaqdır. Deyir qaranlıq gecələrə elm deyir nur saçır. Deyir kör qaranlığa. Burada bir məcazi mənada işlədir ki, qaranlığa nur saçır. Elm ilə, idrakla yüksəlir insan ədir qiymətini elimlə qazanır. Deyir, insan elimlə yüksəlir, idrakla yüksələr. İdraki olmayan insan necə yüksələ bilərdir? O onun elmi olmalıdır ki, o hörmət qazansın. Elimli insanların hörməti olur. Yad etdiz Əka tacının Şirəvanın necə işıqlandı? əgli cəhanı nuşrəvan sasani hökmədarı olubdur uşaqlar 6-cı əsrdə. Deyir o öz ağlı ilə deyir necə deyir ətrafı işıqlandırdı deyir öz zəkası ilə deyir necə ətrafı işıqlandırdı. Onu deyir əm, yadınıza salın deyir cəhandaki dünya deməkdir dün ya. Baxın bilmədiyiniz sözləri qeyd edin lüğətinizdə. Ədəbiyyata biz elə-belə oxudum, keçdim kimi baxmayın uşaqlar. Ədəbiyyatda da bir lüğət dəftəriniz olsun. Bilmə deniz sözləri qeyd edin. Bəs insanın söz ehtiyatı necə çoxalır? Bu bu şəkildə çoxalır da. Biz müraciət eləyirik. Ə, müraciət eliyirik. Yəni ə, əsərdə bilmədiyimiz sözlər olur, fars dilindən, ərəb dilindən, digər dillərdən keçmə sözlər olur. Sinonimləri olur, sözlərinin sinonimi olur ki, bəzən onun ikinci adını bilmirik kimi qarşımıza çıxa bilən sözlər olur. Yəni onları qeyd eləyin, aparın o sözlərin hamısını lüğətdə qeyd eləyin ki, siz onlar sizə lazım olacaq. Sizin dünya görüşünüz bununla çoxalacaq. Deməli, cəhan dedi ki, dünya deməkdir. Deyir, yəni onun Şirvan 6-cı əsrdə Sasani hökmədarı idi. Deyir, o ağlı var idi. O yan yəni, yeniliklər elədi ölkəsində nə qədər. E, vergilərdə deyir, nə qədər yeniliklər elədi. Bunlarla nəyinədir o yenilikləri eləməklə o, o deməli e, vergidə islahatlar aparmaqla nəyinədir e, öz ölkəsini ağ günə çıxartdı. Millətinin xalqının dərdinə e, əl açdı. Yəni deyir ki, onun o olaraq etmək üçün nə lazım idi ona ağıl, zəka lazım idi. Onun zəka əsil onun elə də ağlı ilə, savadı ilə elədir, elmi ilə elədir. Saadət gətirdi Xaqan millətə, adını həkk etdi əbədiyyətə. Xaqan burada yanı e, Nuşiravanın nəzərdə tutur, şah yanı deyir millətə, e, deyir saadət gətirdi, adını həkk etdi əbədiyyətə. Əbədiyyətə də ki, yəni tarixə yazdı. Həkk etdi, yəni yazdı adını tarixə yazdı. Elmdir yaradan qədər qiyməti, savatsız adanın nə mərifəti? Sual verir ki, əgər savadlı mərifət nə də deyir, mərifətin qanacağın olsun, təhsil tərbiyən olsun, tərbiyən olsun, mərifətin olsun, belə deyirik də, düzdür? Bu mərifət də odur, qanacaq tərbiyə deməkdir. Mərifət sözünün özü tərbiyə deməkdir. Deyir bir tərbiyən olsun. Yəni savatsız adamda deyir, e, nə qədər mərifət qanacaq ola bilər ki, o, savatsızdır. Amma yəni onun nitqi qüsurludur. Savatsız insanların nitqində qüsur olacaq. Yəni o insanın qədir-qiymətə hürmətli savadlı insanlarda olur. Onlara hörmət etmək lazımdır. O savadlı insanlara qiymət vermək lazımdır. Zəkalı kişilər nə bəxtiyarmış. Deməli əsli də, nəsli də varmış. Zəkalı kişilər deyəndə yedidik yenə necə insanlar? Elimli insanlar deyir. Necə bəxtiyarmışdır. Onların əsli də olur, nəsli də olur. Deyir ki, onlar əsilli nəslili adamlardandır, o falan kəslərdəndir, əsilli nəslili adamdır. Oxumuş adamlardır onlar. Yəni elimli adamlardır idraki olanın necabəti var. İdraki olanlar bəylik qazanar. Kimlərin ki deyir idraki var, onların necabəti var. Yəni əsl nəsli var. Necabət əsl nəsil, kök deməkdir. İdraki olanın bəyli idraki olanlar bəylik qazanar. Yəni onlara deyirlər ki O bilirsən, filan, keş bəyin əslləndir, nəcibətlidir, əsli nəslidir, oxumuşdurlar. Yəni onların hörmətləri həmişə bir addım oxumamış insanlardan qabaqda olur. Ümumiyyətlə oxuyan insanların savadları, hörmətləri həmişə oxumamış insanlardan qarşıda durur. Üsüb qara yerdən əlini insan, saçdı kainətə elmirə irfan. Deyir insan, deyir öz deyir ə, əlini deyir qara yerdən üzdü və ə, deməli saçdı kainətdə elm ilə ulfan. Ulfan nə deməyidi ilə Marif deməkdir, savad deməkdir, öz savadı ilə elmi ilədir, kainata işıq saçdırır. Zəkidən saçılır aləmə şöylə. Veylər xalq işini görür əqlilə. Şöylə sözü sona, şöylə günəşin şüalarından gələn o işıqları görmüsüz, günəşə baxa bilmirik, ordan gələn işıqlar gözümüzü ə, qıcıqlandırır. O işıqlar Şöylələr də, şöylə günəşin şuallarının, şöylələri, işıqları, günəşdən gələn işıqlar da. Deyir zəkadan saçılır aləmə şöylə. Elimdən deyir aləmədir, işıq saçılır deyir. Beylər xalq işini görür əqlilə. Yəni əql nədir? Ağıl ilə görür. Dünyada nə qədər gözəl sənət var. İdrak sayəsində yaranmış onlar. Dünyada deyir çoxlu bir e, sənət, çox sənət var ki, bu sənədlər hamısı necə yaranıb deyir? İdrak sayəsində yaranıbdır deyir. Nə böyük bataqdır, demə təşəkkür əlzərrəsinin hükmü böyükdür. Mataxtır deyəndə mataxtır sözünü bilirsiniz. Birdə görürsüz ki, nəyisə axtarırsınız, tapırsınız. Nə böyük şeydir ki, biz onu tapa bilməyəcəyik ki. Belə bir cümlə işlədirik. Düzdür, dilimizdə belə bir cümlə var. Nə böyük şeydir deyəndə ki, yəni nə böyük bir mataxtır ki, nə bir nə bir mataxtır, nə tapılmayan əşyalara deyilir də. Hansı ki, az tapılan bir əşyaya deyilir ki, o, o nə bir şeydir ki, biz onu əldə edə bilmərik. Burada deyilir, nə böyük mataxtır. Demə təfəkkür. Deyirsən, deməkilən ki, elm nə olan şeydir? Bilik, savad, təfəkkür nə olan şeydir? Düşüncə nə olan şeydir? Sən deyirsən, o düşüncənin nə olduğunu elə deməkilən ki, o nə böyük şeydir. Düşüncə nə böyük şeydir? Hələ zərrəsinin hökmü böyükdür. Onun deyir, hər zərrəsinin hökmü böyükdür təfəkkürün. Hər nöqtənin belə hökmü böyükdür. Zərrənin hökmü böyükdür. Yəni təfəkkür böyük bir anlayışdır. Deyirsən, onu nədir deyib yanaşsın ona. Elm gül suyuna bənzəyir biraz. Nə elmi, nə ətri gizlətmək olmaz. Baxın, elmi gülün suyuna bənzədir. Burda təşbih var. Burda nə var uşaqlar? Bax təşbih sizin üçün qeyd etdim. Yan lazım olsa bilin. Təşbih dəşbeh var burada. Elmi gül suyuna bənzəyir. Biraz elmi gülün suyuna bənzədir. Nə, nə elimli, nə, nə elmi, nə ətri gizlətmək olmaz. Baxın, demək istir ki, bilirsiniz, elmi gülün suyuna bənzədir ki, məsələn, gülün qoxusu var da, gülün suyundan qoxu gəlir. Gül suyundan gülabdır gülün suyu. Nədir? Gülab gül suyuna gülab deyirlər. Onu biz necə gizlədə bilərik ki, o gülün qoxusunu o suyu gizlətsən də onun qoxusu gələcəkdir. Onu çatdırmaq istəyir bizə ki, biz kirik bir bağçaya gül çiçək də hər tərəf. Onun iyi gələcək də, bu gülün iyi gələcək. Biz o iyi necə gizlədə bilərik açıq havada? Gizlədə bilmərik, düzdür? Elm deyə belə bir şeydir. Sən onu nə qədər gizlətsən də deyir. Yəni sən danışdıqca o səndən hiss olunacaq ki, sən elimli insansan, sənin savadın var. Gülabı gizlətsən, gələcək ətrə baxın, gülab Yəni nə deməyidi? Gül suyu deməyidi. Güləb gülün suyu deməyidi. Gülabı gizlətsən, qeyd edin bunu lüğətdə güləb, güləb gül suyu deməyidi. Gülabı gizlətsən, gələcək ətirə. Yəni gülabı gizlətsən də onun mütləq ətri gələcək, o gülün ətri gələcək ilə od vuracaq elimin hər sətri. Sən danışdıqça özünü savadsız göstərmək istəsən belə, sənin danışığından o, o nitqindən bilinəcək ki, sən savadlı insansan. Bir də görürsüz, qarşınıza çıxan hansa bir insan deyir, e, kimsə böylərdə görmüsüz, deyir ki, hansəni institut oxumusan. Onun danışığından hiss edilir ki, o institut qurtarmış adamdır. Oxumuş insandır. Oxumuş insanlar yəni danışığından bilinir. Elm sənin ən böylə sərvətindir ki, darta çala bilməz bir oğru əyri. Elm deyirsən öylə, öylə sözü yəni elə, elə deməkdir. Elə bir sərvətdir ki, deyir, elə bir şeydir, elə bir qızıldır ki, sərvət qır, qızıl deməkdir. Elə bir sərvətdir ki, darta çala bilməz bir oğru əyri. Dartmaq yəni kimsə nə isə dartıb əlin oğru tutaq sənə yaxalayıb nə isə çantanı tutub dartıb-dartıb axırda əlindən ala bilər də. Amma deyir bunu dartmaqla heç kəs əlindən ala bilməz. Çalmaq da ki, yəni Türklərdə də indi işlənir, oğurlamaq, çalmaq da kimsə nəsə çaldı, oğurladı. Yəni oğurlaya bilməz deyir, heç oğru əyridir. Bunu əyri adamlar, oğru insanlar bunu səndən dartıb ala bilməz. Müdrik insanlara sər şambal gərək. Ay və günəş kimi nur camal kərək. Müdrik insanlara deyir: Hörmətli insanlara, sədaqətli insanlara sanvallı edir deyir onlar deyir. Sanval gərəkdir onlar. Gərək bir hökümlü olurlar. Onlar belə özlərini hörmət edən olurlar. Deyir. Ay günəş kimi də üz camal nədir? Camal da ki üzləridir. Üz insan üzüdür. Üz sifət bu mənasında da. Yəni üzləridir. Nur saçır. Yəni işıq saçır. Nur da işıq deməkdir. İnsan xoşqılıqlı, mülayim, mətin çırağı olmalı mədəniyyətdir. İnsan deyir. İnsan deyəndə burada yəni hər hansı bir insan nəzərdə tutulur. Bir kişidir. Xoşqılıqlı olmalıdır hər bir kişi deyir, bir insan, bir qadın xoşqılıqlı olmalıdır, mülayim olmalıdır, mətin olmalıdır. Yəni xasiyyəti kobud olmalı deyil, çırağı olmalı mədəniyyətin. Onun bir mədəniyyəti olmalı, insanın danışanda bir mədəniyyəti olmalı, kobud sözlərdən istifadə etməməlidir agressiv danışmamalıdır, bir mədəniyyətə sahib olmalıdır. İnsan təşəkkür edirəm, zəhmət olmasa, buyurun kimi sözlərdən istifadə etməlidir. İnsan zəki gərək, iş görə bilsin, elmini ellərə pay verə bilsin. İnsan deyir zəki gərək, gərək deyir insan deyir elimli olsun deyir. Elimli olsun ki deyir bir iş görə bilsin. Elmini deyir başqa bir ellərə pay verə bilsinir. Elminə kimlərə sədir, elminədir kimlərə. Paylaya bilsin deyir insan İnsan öz elmini paylamağı bacarmalıdır. Yəni elm paylaşıldıqca daha da çoxalır, elm paylaşıldıqca daha da möhkəmlənir. Sən elmini paylaşıldıqca sənin savadın daha da artır. Bu yeganə bir şeydir, elm yeganə bir şeydir ki, savad paylaşıldıqca azalmır, daha da çoxalır. Pulu məsələn xərcləyirik, meyvəni yeyirik, üstündən yeyirik ki, azalır. Amma elmi istifadə etdikcə o daha da çoxalır. Məsələn mən bunu sizə izah edirəm, bu şəkildə sizə başa salım da. Mən bu o, əsəri sizə izah edirəm. Hardasa mən bir bunu 10 dəfə, 15 dəfə, 20 də artıq bu izah etdikcə bu mənim ə, hər il, hər ilmən bunu təkrarladıqca nəyin yer? Bu mənim beynimdə daha da möhkəmlənir, daha da ə, beynimə hopur. Çünki mən görürsüz bunu sizə necə danışıram? Bunu çoxdan bilmiş bir kimi danışıram. Yəni mən ə, bunu yadımdan qalmıb artıq. Bu mənim elə bilin ki, beynimə hopubdur. Bu mənim kitab kimi beynimə yazılıbdır. Mən bunu sizə danışıram, bunu izah eləyirəm, çətinlik çəkmirəm niyə görə? Çünki bu mənim sənətimdir. Mən bunu paylaşdıqca daha çox bilirəm. Yəni elm yeganə bir şeydir ki, paylaşdıqca daha da çox alır. Növbədə səhifəyə keçək, eyni uşaqlar. Hmm, sonra burada nə deyir? Seçsin gərəklini, gərəksizləri, görsün yararlını, yararsızlarını. Yəni deyir, elimli insan deyir, e, elmini ellərə pay verə bilən insandır. Hansı gözləyək ki, o olan insandır. İş görə bilsin, gərəklini seçə bilər, gərəksizini seçə bilər, yararlını, yararsızını seçə bilər deyir bu insanlar. Nur ilə zülmətin fərqini bilsin, özünün dərdini, sərini bilsin. Yetər mətləbinə bu cür adamlar Hər kə dünyada məğrur adamlar. Bu cür adamlar deyir, işığı, nur nədir dedik? Bax, bu yağ dedik ki, nur işıq deməkdir. Zülmət nə deməkdir? Qaranlıq. qaranlıq deməy idi. Zülmətdə qaranlıq deməy idi. Deyir ki, bu cür insanlar zülmətin, nurun, qaranlığın bir-birindən seçə bilənlərdir. Onlar öz dərtdə seçə bilərlər, deyir. Onlar öz dərdlərini, sərlərini bilərlər, deyir. Elmi paylaşdıqca, elmi öyrəndiycə onlar öz dərdlərinə, öz mətləblərinə çata bilərlər. Niyə? Çünki o insanlar məğrur insanlardır. Məğrur nədir? Yəni mübariz insanlardır. Mübariz mübariz insanlar da olar. Yetmək, yəni ə, öz arzularına nəyin illər çatırlar. Çatır. Yəni yetər çatar öz arzularına çatar. Çatır bu insanlar. Bu insanlar mütləq öz arzularına çatırlar. Nə isə, nədəsə uduzanda tez məğlub olmurlar. Deyirlər, olmadı, olmadı da. Yəni onlar yenidən öz arzularına çatmaqdan ötürü yenidən sıfırdan başlamağı bacarırlar. Məsələn, bir inşə yazırsınız. İnşanı yaza bilməyəndə qorxu qarağı deyirsiniz, "Əyi yaza bilmədim də. Qorxu qarağı daha onu yazmaq istəmirsiniz." Amma məğrur insanlar, mübariz insanlar elimi elmə yiyəlmək istəyən insanlar o nişanı yazır. Bir yazır, səf oldu 2 yazır, 3 yazır, 10 yazır. Axır ki o nişanı özü yazıb ortaya qoya bilər, çıxara bilər. Ə bir də var ki, Ə, məsələn siz məsələn bu gün bir şeir yazsaz görəcəksiz ki 4 ay 5 ay bundan əvvəlki yazdığınızdan fərqli bir şeirdən daha yaxşıdır. Amma bir il sonra yazsaz görəcəksiz bir il sonra yazdığınız şeir baxasınız ki ə, Bu gün yazdığınız şeirdən 1 il sonra yazacağınız şeir daha mükəmməl olacaq. Niyə? Çünki siz artıq get-getə mükəmməlləşəcəksiniz, get-getə sözə ehtiyatınız artır, get-getə oxuyarsınız, istərsə belə şeir yazdıqca kiminsə yazdığı şeirlərə nəzər atmağa çalışacaqsınız, qafiyələr axtarmağa çalışacaqsınız. Deməli insan buraxmamalıdır bir işə. Mütləq onun ardınca getməlidir. Bu insanlarə necə insanlar deyilir? Məğrur insanlar deyilir. Bu insanlar məğrur insanlardır, mübariz insanlardır, elimli insanlardır. İnsana düşməndir qəhri, qəzəbi, daimçılığın yaşar, daim əsəbi. İnsanın düşməni deyir onun qəzəbidir, hirsidir. Sən nə qədər özünə hirsli, qəzəbli olsan, o sənin düşmənindir. O deyir, daim sənin içində yaşayacaq və daim səni əsəbləşdirəcək bir insana qarşı ım, hiddətli kinin olsa, mütləq o sənin içində səni yiyib dağıdacaq. Sən yan yəni, heç kəsə qarşı əsəbi olmayan insanın əsəbidir, özünün düşmənidir. Bu sözə əməl et ey nurlu insan, güracıət eləyir burada. Nə var burada xitab? Ey nurlu insan Nədir? Kitabdır. Deyir: "Ey nurlu insan", deyir, "sən", deyir, "əməl etdir bu sözlərimə, dediyim sözlərə. Yaşa əl qürurlu, alim qürurlu. Sən deyir, insan ər qürurlu deyəndə burada, yəni igid kimi, yarın yəni İnsan kimi yaşa, insan kimi deyir, alim kimi deyir, qürurlu yaşa. Yəni savadlı ol, qürurlu ol, qürurlu ol ki, sənin savadın olsa sən heç vaxt heç kəsə əyilməyəcəksən. Amma sənin savadın olmasa sən məcbursan ki, gələcəkdə çətinliyə düşəndə kimdənsə, nəyə görəsə baş əyəsən. Çalış deyir, savadlı ol, özün özünə öz qüruruna sığın, heç vaxt deyir, əyilmə. Savadlı insanın hörməti olur. Qəhrədər adamlar biliksiz olur qəhridan adamlar deyəndə, yəni qəhr nə deməkdir? hiddət deməkdir. qəhr hiddət kəzəb deməkdir iddət kəzəb deməkdir. Qəhrədən adamlar biliksiz olur. Yəni nə qədər ki sənin biliksiz olur, qəzəbin içində zəka boğulur. Nə qədər ki sən əsəbi olsan, hişstlisən, nə qədər savadın olsa da, milyonlarla kitab oxu ki nə, nə qədər kitab oxusundan, nə qədər savadın olsan da, nə qədər baxsan da dünya görüşün çox olsa da, əgər sən əsəbisənsə, əsər hiddətlisənsə, qəzəblisənsə, kiminsə paxıllığını çəkirsənsə, o əsəb əsəb upaxlıq sənin deməli biliyini boğacaq. Biliyini boğacaq deyir. Cəhalət insana düşməndir, düşmən. Cəhalət nə deməyidi? Cəhalət yəni ə, dünya görüşünün azlığı deməyidi. Qeyd etdim bunu. Dünya görüşünün azlığı. Ə, dünya görüşünün azlığı. Dünya görüşünün azlığı deməkdir cəhalət. Cəhalət dünya görüşünün azlığıdır. Cahil insə, cahil isə, onu da qeyd edin. Cahil isə ə, kimlərə deyilir cahil? Cahil. Cahil isə ə, dünya görüşü az olan insanlardır. Cahil isə dünya görüşü az olan insanlardır. Deməli Sura harda qaldıq? Elimli insanlar sözünün əri. Elimli insanlar sözünün əri sözün ürək kökmü can bərabər. Elimli insanlar deyir sözü sözünün hökmü var deyir. Onların deyir sözləri deyir ürəyin hökmüdür. Onların sözləri cana bərabər tutur, insan ömrünə bərabər tutur. Onlar deyir, yəni məsələn həkimlər, həkimlərin sözləri, onların verdiyi dərmanlar görürsüz insan canı ilə bərabər gedir. İnsanın canını müalicə eləyir. Yəni insan canına bərabər tutulur deyir. Onların deyir, ə, insan canı ilə bərabərdir. Onların həkimlər görürsüz, insanı ə, öz insan öz canını həkimə sadiqlə bir adama etibar eləyir. Bunu çatdırmaq istəyir bizə. Ə, gəl ey yaxşı insan, yaxşı ol yenə, yaxşı çıraq tutar öz ölkəsinə. Gəl ey yaxşı insan, ə, burada yenə müraciət var. Yaxşı insan, yaxşı ol yenə. Yaxşı çıraq tutan öz ölkəsini, yaxşı çıraq tutar deyəndə bu da yaxşı, yəni burada insan, yaxşı insan çıraqlar öz ölkəsinə. Əşit nə cür olur? Mətin, mötəbər, xalqa əl uzadan müdrik insanlar. Deyir bil ki, hörmətli insanlar necə olur ki, onlar müdürük, xalqa əl tuturlar və müdrik insanlardılar ki, onlar xalqa əl tuturlar. Bu qədər uşaqlar. Əsərimizin təhlili, məncə bunu hamı bildi, silirəm. Məncə əsərlərimizin təhlili. Məncə əsərlərimizin təhlilinə hamınız bildiniz. İndi sizinlə biz nə, deməli burda ki suallar verilib. Gəlin deyib ola bilər ki müəllimlər sizə suallar versin evə. Biz də bu sualların cavablarını sizinlə xırdalayaq görək nə deyir, cavablandıraq. Sizcə deyir, bax burada bizə sual verir ki, sizcə elm insana nə üçün lazımdır? E, Nəcə cavab? Hər hansı cavab müxtəlif ola bilər, hə? Mən belə düşünürəm ki, elm insana düzgün həyat yaşamaq üçün lazımdır. Hər zaman elimli insanlar çətinliklərdən e, xilas olmağı bacarırlar. Mənim cavabım belə olacaq. Siz indi necə istəyirsiniz, o şəkildə cavab verin, amma yenə də elm insana düzgün yaşamaqdan yaşamağı üçün mütləq lazımdır. Bu budur. Sonra ikinci sualımız da nədir? Sizcə insan elmi ilə qədir-qiymət necə qazana bilər? Sizcədir insan elmi ilə qədir-qiymət necə qazana bilər? Yadınızda saxlayın, hansı insanın elmi varsa o insanlar hörmətli insanlar olur. O insanlar, elimli insanlar, oxumayan insanlardan bir addım hər zaman önədədilər. Bunu yadınızda saxlayın, qulağınızda sırığa edin, qulağınıza sırığa edin. İnsan sualın cavabı belə olsun. İnsan nə qədər elimli, bilikli, savadlı olursa, onun cəmiyyətdə hörməti bir o qədər çox olur. Cavabımız belə olsun. Sonra siz hansı sənətə sevirsiniz? Təbii ki, mən müəlliməyəm. Mən müəllimə sənətini sevirəm və bunu insanlara açlımaqdan, insanlara çatdırmaqdan, yeni-yeni şagirdlər yetişdirməkdən, təbii ki, zövq alıram, yorulmuram, axtarışlar etməkdə, öz üzərimdə işləməkdən zövq alıram. Bu mənim peşəmdir və mən bu sənəti sevirəm. Kim hansı sənətə sevir, nə üçün sevir, onu da özünüz üçün qeyd edə bilərsiniz. Bu sözün mənasını lüğətdən tapın. Ürfan. Ürfan bəyəxdim sizə, nə deməkdir? Mərif. Qeyd edin dəftərlərinizdə. Mərif savad deməkdir. Mərif savad deməkdir. Sonra bu sözün mənasını lüğətdən tapın. Matah. Bəyəxdim bunu da dedim sizə. Matah nə deməkdir? Deyir ki, az tapılan bir əşya. Az Əşya. tapılan əşya. Astapılan əşya. Sonra sizcə bu sözün mənası nədir? Dartaçala. Bu da dedim ki, dartaçala nə deməkdir? Dartmaq sözündəndir. Dart maq. Dartmaq felindəndir. Çala da ki, çalara da ki, oğurlamaq deməkdir. Çala oğul oğurlamaq Türkçələrdə görürsüz. İndi də deyilir ki, məsələn, oğurladı, çaldı, nə isə o, o mənim gəncliyimi çaldı, o mənim uşaqlığımı çaldı. Yəni nəyənədir oğurladı deməyidi də deməkdir, bu oğurlamaq mənasındadır. Sonra mənim burada mənanın eyniliyini nəzərə alınaraq bəzi yerlərdə kişi sözü insan sözü ilə əvəz edilib. Yadınızda saxlayın ki, bax burada insan sözü verir. Bax insan sözü yəni ki Yəni onu sizə çatdırmaq istəyir ki, bu insan deyəndə, de, yəni kişi mənasını, kişi kimi, kişi sözü kimi, yəni Türklərdə görürsüz deyir ki, 3 nəfər adam gəlir, deyir nə qədər qonaq gəlir, deyir, nə qədərli qonaq üçün deyir masa açıq, deyir ki, 3 kişilik 3 kişilik. O deməkdir ki, orada oturanların üçü də kişidir. E, ola bilər ikisi qadın olsun, biri kişi olsun, biri e, qadın olsun, ikisi kişi olsun, fərq etmir. Amma onların üçü də kişidir. Ola bilər e, bir uşaq, bir e, kişi, bir qadın olsun, ana ata övladı e, olsun. Fərq etmir, sadəcə 3 kişiliktir. Yəni adam kimi nəzərdə tutur. Adam 3 adamlıq e, yer. Burada da onu bizə çatdırır ki, bu sual vermir. Deyir, yəni kişi sözü insan sözü ilə əvəz edilib. Yəni burada adam mənasında. Kişi adam mənasında götürülür. Yəni qadın kişisi yozulmur onun. Qadın kişi mənasında getmir. Sonra gəlir növbəti suallarımız gəlir bizim. Növbəti suallarımız. Bu misralardan hansı əsas ideya ilə bağlıdır? Bu misralardan Hansı deyir əsas ideyaya elə bağlıdır. Burada deyir nol ilə zülmətin fərqini bilsin, özünün dərdini, səhrini bilsin. Yetər mətləbinə bu cür adamlar hər iki dünyada məğrur adamlar. Baxın, burada ım, deməli, bax ə, yetər mətləbinə bu cür adamlar hər iki dünyada məğrur adamlar bu mətnin ideyasını təşkil edir, bax bu cümlə. Amma burdakı bu cür sözü ki var, bu cürü eliyirik biz elimli və ya xod ə və ya xod elimli və ya xod da zəki ikisindən birini yazın da elimli və ya xod da ıı, zəki adamlar yetər mətləbində zəki adamlar hər iki dünyada məğrur adamlar bu əsərin ideyası ilə bağlı olan misralardır sonra burada bizə deyir ki ıı, bu sözün mənasını lüğətdən tapın qəhr sözünün qəhr nə deməkdir biyaq dedim bunu da sizə yazdım biyaq ittət qəzəb, yəni qəzəbli insanlar deyir, nə qədər dəyər onların biliyi olsa da, şiddət qəzəb onların biliklərini boğar. Sonra burada cəhalət dedik. Cəhalət də nədir? Dünya görüşünün azlığı. Dünya görüşünün azlığı da cəhalət. Bir də sizə bir yağ dedim, cahil. Cahil də dünya görüşü az olan insanlara deyilir. Cahil də dünya görüşü az olan insan. Yəni e, cəhalət isə dünya görüşünün azlığıdır. E, deməli bu qədər. E, suallarımızı da cavablandırdıq. Kimlər yazmadısa saxlayıb yazsınlar. Suallarımız da bu qədər. Suallarımızı cavablandırdıq. E, yəni mənə elə gəlir ki, mən bu mətni artıq sizin üçün poemam demək olar. Çeynədim tam şəkildə verdim ki, siz bunu ə udasınız. Bax bu şəkildə mən bunu sizə çap etdirdim. Qaldı ə, bir dəfə, iki dəfə də özünüz mütləq, ha, mütləq oxuyun. Yəni mənim oxuduğumla kifayətlənməyin. Ə, özünüz də bunu bir dəfə oxumağa çalışın. Gəlin burada bunu evə verir müəllimlər, yəni ev işi kimi götürülür. Yazı prosesi də var burada. Gəlin də bu yazı prosesini mən sizə çapdırım ki, siz bu yazı prosesinə təbii ki, ə, Essə kimi götürürsüz də müəllimlər evə bunu essə yazmağa verirlər sizə. Müəllimlər bunu essə verirlər. Essə verirlər yazmağa. Bu essəni də baxın bu 5 sual əsasında yazacaq. Yəni 5 sual əsasında biz bunu yazdıqca essəyə gəlir. Biax mən e, burada biz mətndə yuxarıda biax oxuduq poemadakı e, diqqətlə baxdınızsa yəqin ki ım, deyir Bu görəy harda idi o? Yəni kim? Sən özün yazmalısan da bunu kimsə sənə bunu yazıb verməli deyil. İndi mən sizin üçün bunu bir nümunə kimi, yəni indi o hissəni axtarıb tapmaq üçün bu gürümə yana yaxşı. Və görək ökməcəm belə və yaxşı çıxaq da öz ölkəsinə. Əgər insan öz zəki iş görə bilsin, elmini ellərə pay verə. Baxın, burada deyir ki, insan gərək öz zəki, gərək insan özü iş görə bilsin, elmini ellərə pay verə bilsin. Seçsin gərəkliyi, gərək sizdən görsün yaradını, yararsızları nur ilə zülmətin həqiqət fərqini bilsin özünün dərdini səhrini bizə. Yəni insan nə edirsə özü etməyə çalışmalıdır, özü edə bilməlidir. Bu fikirlə deyir bunu ki, yəni sən özün etməlisən, sən bunu özün etməyə çalışmalısan. İndi mən də bax burda sizə kömək etmək istədiyimə bunu eləyirəm. Amma bilirsiniz ki, mən keçən il də bütün inşalarınızı sizə yazılı şəkildə çatdırırdım. Amma mən sizdən nə xahiş edirdim ki, kimin yadımdadır? Mən sizdən xahiş elirdim ki, mən sizə yazdıklarımı kopyalayıb getməyin. Mən sizin üçün yazıram, mən sizin üçün çatdırıram. Siz isə onları nə edəcəksiniz? gedib ıı, öz cümlələrinizlə öz fikirlərinizlə çatdırın. Bilirəm ki, bu esseni yazmaqda, bu inşanı yazmaqda çox insan çətinlik çəkəcək. Ona görə də mən sizə sadəcə olaraq köməkli getməyə çalışıram. Siz həmen inşanı kopyalayıb getməyin. Cümlələrdə dəyişiklik edin. Təsəvvür eləyin, hamı sinifdə bu inşanı, inşadan durmusuz bir 5 nəfər bu inşanı oxuyur. Müəllim hansı bir nəzə inancız? Deyəsiz bir-birimizdən köçürtməmişik. Hardan köçürtmüşük? YouTube-dan köçürtmüşük. Yaxşı, YouTube-dan köçürtmüşük. Artıq bu sizin olmadı. Hansı bir müəllimin adını deyirsiniz, gətiriz. Ümumiyyətlə müəllimlər ağzınızı açan kimi hər uşağın biliyini bilir. Siz ağzınızı açan kimi müəllim biləcək ki, bu sənə aiddir yoxsa yox. Odur ki, öz cümlələrinizlə yazmağa çalışın, öz fikrinizlə yazın. Mən sadəcə olaraq sizə fikir kimi bu inşanı verirəm. Siz isə öz fikrinizlə yazmağa çalışın. Mən indi burada bir-bir də bu sualları dənə-dənə oxuyub cavablandırmayacağam, inşallah. Bu, suallar əsasında olacaq. Deyir əsərdə elm yazıcı tərəfindən necə təsvir edilmişdir? İnsan elmə sahib olmaq üçün həyatda hansı fikirləri görməlidir? Gəlin elə-elə edeyim sizin üçün. Deməli, birinci sualı cavablandıraq. Ba birinci sualı belə yazacağıq elə cavabını. Deyir əsərdə elm yazıcı tərəfindən necə təsvir edilmişdi? Yazıcı Yusif Balasıqonun Gutad, Göbəlik saadet gətirən elm poemasını oxudum. Müəllif elmin tərifi ilə başlayır. Müəllif elmin tərifi ilə başlayır. Tərifi ilə poemaya baş. Müəllif elmin tərifi ilə poemaya başlayır. Yusuf Balansaqundu hesab edir ki, elm insan həyatının mənasıdır. İnsanın düzgün yaşaması üçün vacibdir. Bu bizim birinci sualımızın cavabı. ST-nin 1-ci giriş hissəsidir. 2-ci sualımız: İnsan elmə sahib olmaq üçün həyatda hansı işləri görməlidir? İnsan elmə sahib olmaq üçün səy göstərməlidir. Mütləq öz üzərində çalışmalıdır. Mən yavaş-yavaş oxuyum ki, siz yaza biləsiniz, yəda ya saxladacaqdan saxlada yazın. Məntiqini, idrakını güclü etmək üçün kitablardan yararlanmalıdır. Çünki həyatda yeganə işıqlı yol elimlə gedilən yoldur. Məəlif elimli insanlara üstünlük verir. Hətta Səsanə hökmədarı Nuşrəvanın adını çəkir ki, o öz təvadi ilə öz ölkəsində neçə-neçə -nice yeniliklər edir insanları ağ günə çıxarır və öz zəkası ilə adını əbədiyyətə yazır. Sonra bizə sual verir ki, elm insanın həyatında hansı dəyişikliklər edir? Bəli. Savadlı insanların adı, ə, savadlı insanların adı əbədiyyətə yazılır. Savadı olmayan insanlar cahil insanlardır ki, onların Heç bir dünya görüşü yoxdur. Onların mantiqləri düzgün deyil. Onların ağılları kəsmir. Ağlı kəsmir kimi misalı da belə savatsızlara da hərdən xitab etmək olar. Baxın, ağlı kəsmir tırnaq çərçivəsində yazacaqsınız ki Tırnaq çərçivəsində Ağlı kəsmir kimi misalı da. Belə savatsızlara da hər yerdən xitab etmək olar. Sonra insanların elmə marağını yüksəltmək üçün nə etmək lazımdır? Elm insan həyatında hansı dəyişikliklər edir? İnsanların elmə marağını necə yüksəltmək lazımdır? Bu sualların ikisinə də cavab verib artıq inşaq kimi şəkildə, sizin üçün deyirəm, siz də qısa qısa qeydlərinizi aparın. Ya videonu saxladaq, saxladım. Ağlı kəsmir kimi misalı da belə savatsızlara da hərdən xitab etmək olar. Çünki baxırsan ki, yetərincə yaşı var, amma fikir gürüdə bilmir. Niyə? Niyə deyəndən sonra bir sual işarəsi qoyuruq. Niyə? Savatsız olduğu üçün. Elm insanı, insanın istədiyi xəyalin, arzunun ünvanına aparabilən yeganə açardır birdə deyirəm elm insanı istədiyi xəyalın, arzunun ünvanına aparabilən iganı açardır. Elm elə bir açardır ki, onu səndən heç kim uğurlaya bilməz. O daima səninlədir. Vaxt indi mən burada yazmışam ki, elm elə bir açardır ki, onu səndən heç kəs oğurlaya bilməz. Siz dəyişiklik edib qeyd edə bilərsiniz ki, elm elə bir məsələn kitabdakı kimi elm elə bir sərvətdir ki, onu məndən heç kəs ala bilməz. Nəsə e, mən onu heç kəsə vermərəm. Bu şəkildə qeyd edə bilərsiniz. O daima sənin ödür. Oxuduqca çoxalır və səni mükəmməl edir və ya çox möhtəşəm edir, özünüz bildiyiniz kimi qeyd edin. İnsanlar elmi sevməlidirlər. Bunun üçün hər valideyn evdə mütləq gününün bir saatını övladlarının görə biləcəyi bir şəkildə kitab oxumağa həsr etməlidirlər. Çünki uşaqlar görüb götürürlər. Onlar öz valideynlərinin atdıqları addımları atırlar. Evdə kitab güşələri mütləq olmalıdır. İndi mən yazıram evdə kitab güşələri mütləq olmalıdır. Siz qeyd etdin ki, evimizdə evimiz kitablarla bəzəklə olmalıdır. E, kitablara üstünlük verməliyik. Hər evdə kitab olmalıdır. Bu şəkildə yaza bilərsiniz. Sevgi uşaqlıqdan başlanır. Düşünürəm ki, mən yazıram, düşünürəm ki, siz qeyd etdin ki, fikirləşirəm, belə qərara gəlirəm ki, bu kimi açar sözlərdən istifadə edə bilərsiniz. Kitabları uşaqlıqdan sevəciksə elimli, savadlı olacaq, sevməyəciksə həyatda daha çox çətinliklərlə üz-üzə gəlir, savadsız olacaq. Bu çətinliklərdən çıxmaq üçün yol tapmaqda bizə kömək edən yalnız və yalnız zəkadır. Bizə işıq göstərən yol Zəka da belə də yaza bilərsiz. Bizə işıq göstərən yol idrakdır, elmdir, kitablardır, səbaddır. Bu şəkildə də qeyd edə bilərsiz. Elm bizdən oğurlana bilməyəcək yeganə bir açardır. İnşamızı bu şəkildə bitiririk ki, elm bizdən oğurlana bilməyəcək yeganə bir açardır. Bu şəkildə də inşamızı bitiririk. İnşallah ki hər kəs yaza bildi Yenə deyirəm, çalışın, yazın, mən verdiyimi yazın. Amma oxuyun, sonra onu bağlayın. Bağlayın ən azından, ən azından. Bağlayın və yadınızda qalan cümlələri və mənim yazdığım o esseni, sizə dediyim esseni oxuyun 2-3 dəfə. Qoyun qırağa və öz cümlələrinizlə, öz fikirləşdiyiniz şəkildə yazın. O şəkildə yazın. Ən azından bu şəkildə yazın, aparın. Əm, sonra İnanmıram ki, bu cür poemanı oxuyandan sonra kimsə elmə xüsusi maraq göstərməsin, kimsə oxumaq istəməsin. Hər kəs ki, yəqin oxumağa daha da həvəsi artdı, daha da oxumaq istədi. Mən özüm bu dəqiqə bunu qoyub videomu qtatıb hər hansı bir kitabı oxumağa həvəslənirəm ki, ay bu dəqiqə gedim filan əsər oxuyum, bir götürüm bir kitab oxuyum, bir yazıpozu edim. Yəni elm belə bir şeydir. Elm yol xucudur onu oxuduqca oxuduqca oxuyacaqsınız. Oxumadınızsa o təmbəlləşəcəksiniz. Yəni mütləq hər gün hər gün oxumaq lazımdır belə ki uşaqlar mənə elə gəlir, burada başa düşülməyən heç bir şey qalmadı. Sizə yazı prosesini də verdim. Bu yerdə qalanlar oxudan sonrakılar da ki, bunları artıq mən sizə oxuyoq izah etdim. Bu ardıcıllıq formasında olan açar sözlərdir ki, baxın, oxuduqca açar sözlərdən istifadə edə bilirsiz bunlardan. Sonra Yəni müzakirə zamanı istifadə olunan yenə burada açar sözlər verilibsə, açar sözlər nə deməydi? Cümlələri qurmaqda sizə kömək eləyir. Deyirsiz ki, mən bu əsəri oxudum, bu əsər digər bir əsərə nisbətən fərqlidir. Baxmayaraq ki mən əsəri bəyənmədim və yaxud bəyəndim bu kimi fikirlərlə davam etdirə bilərsiniz. Mən deməli oxudum ya oxuyub savadlı olmalıyam ya da savadsız olmalıyam. Fərq ondan ibarət idi ki, bu əsər digər əsərlərdən fərqlidir. Fərq ondan ibarət idi ki, deyə biləncə cümlələri, yəni açar sözlər ona görə dəyişir. Bunlara ki, bunların vasitəsilə cümlələri siz davam etdirə bilirsiniz. Ümidvaram ki, hamı bəyəndim. Ümidvaram ki, hər kəs başa düşdü. Mənim sizdən bir xahişim var. Çox xahiş eləyirəm kanala abunə olun. Abunə olmamısınızsa. Çünki mən il boyu dərslərimizi paylaşacağam. Dərslərimizi paylaşdıqca sizə bildirişlər gəlsin. Oturup eçardan axtarmayasınız. Tam mükəmməl şəkildə sizin üçün izah eləyirəm. Bu izahlarıma baxasınız. Abunə olmayanlar abunə olsun. WhatsApp statuslarınızda YouTube-un linklərini paylaşın ki, abunəçi sayımız daha çox olsun və bəyəndinizsə bəyənməyi unutmayın. Siz bunları edin ki, mən də burdan sizin üçün daha çox həvəslənib, bəyəni sayını, abunə sayımı çox görüm və sizin üçün daha çox ə, videolar çəkməyə çalışım, esselər yazmağa çalışım, daha çox məlumatlar verim, ədəbiyyatdan sizi mükəmməl etməyə çalışım. Ə, bu qədər uşaqlar, nə sözünüz olsa, yorumlarda yazın, kommentlərdə yazın. Bakacağım, okuyacağım. Hamısını tek tek özüm okuyorum. Cevablandırmağa çalışırım. Bu kadar. Beğenmeyi unutmayın. Teşekkür ederim. Sağ olun.